Salam, bugün biz güvenin test toplusundan çox uzunlar bölmesinin B variantına baxaq. Dil 8 olan kubun eyni bölükte olan düzbucaqlı polipetin kubla eyni bölükte olan düzbucaqlı polipetin iki ölçüsü 16 deməli 16 4. Tam səhvin sahasını tapdı. Mənə haş bizə məlum deyil. Ölçülərindən biri məlum deyil. Kubla eyni bölükdə deyirsə, bunların həzmi bərabərdir. Polipetin həzmi ilə kubun həzmi bərabərdir. Polipetin həzmi deməli 16 vursun, 4 vursun haşdır. Tili də 8 olan deyirsə, kubun həzmi 8-in kubudur. Deməli haş bərabərdir. 8'den biri bundan ixtisar eləyə burada 2 qalsın. 2 ilə bu 4'ü də 8'den birini aparaq. Bir də burada 8 qaldı mənə. Başımız oldu 8. Polipetin tam səhvin sahası S bərabərdir. 2, A, B, A, C, B, C. Mən ölçülərin biri 8, 4, 16'dır. 8 vurulsun 4. 8 vurulsun 16, üstüne gel 16 vurulsun 4, 2 vurulsun 32, üstüne gelsin 48, 428, 64, 64 ile 32 ile bunu toplasam 160 verir, 160 ile de bunu toplasam 224 verir, 224 ile 2 vursam 448 verir, böyle avariyatı. Düzgün polipetin ölçüleri 32, 2 ve 10'dur. Düzgün polipetin ölçüleri. Düzgün deyirse, aslında düzgün deyirse oturacağı kvadrat olmalıdır. Həm de yan teli oturacağına perpendikulardır. Düzgün deyirse oturacağı kvadrat olmalıdır. Ama burada 3 ölçüsün fərqli verir. Yəni 32, 2 ve 10'dur. Bunu aslında düz polipet deməliydi. Polipetle bir bölükte olan kubun tilinin uzunluğunu tapın. Yani polipetin həzmi ilə kubun həzmi bərabərdir ve kubun tilini istəyir. Bunun həzmi yazaq 10 vurulsun, 2 vurulsun 32. Bərabərdir A'nın kubu. Burada bizde 2 metrdir. 32 santim, 10 santim, 2 metrdir. Bu cəmiyyəti santima çevirməli. 10 vurulsun, 2 metrimiz 200 santim, 32 bərabər bir anın kubu. 32-ni 2-yə vursam 64, yanında da 3-dən 0 yazır anın kubu. A da bərabər bir 40. Deməli, tili burada 41 D variantı. Düzgün üçbucaqlı prizmanın oturacağın tərəfi. Düzgün üçbucaqlı prizmanın düzgün deyirsə oturacağı bərabər tərəfli üçbucaqdır. Oturacağın tərəfi 4'dür. Deməli, həzmi 16 kökdür, 3'dür. Həzmi 16 kökdür, 3'dür. Yan səhvinin sahasını tapalım. S yan bərabərdir, sual. Deməli, yan səhvinin düsturu S yan bərabərdir. Oturacağın düzgünsə oturacağın perimetri vurulsun. H-dir, yan teli, yəni teli, telinin hündürlüyü. Düzgün olduğuna görə yan teli oturacağına perpendikulardır. Yəni H yaza bilərik. Oturacağın perimetri məlumdur, bərabər tərəfli üçbucaqdır. Deməli, H-ı tapmadıq. Həzm düsturundan istifadə edirik. Prizmanda həzmi S oturacaq vurulsun H-dır. 16 kökdə 3 bərabərdir. Oturacağın bərabər tərəfli üçbucaqdır. Kökdə 3 bölünsün 4 A kvadrat vurulsun H. 16 kökdə 3 bərabərdir. Kökdə 3 bölünsün 4. Tərəfimiz A-dır. Kvadratı 16 vurulsun H-dır. 16 kökdə 3 tərəfim gedir. H bərabərdir 4 alırıq. Deməli yan səhvinin sahasını tapmaq üçün oturacağın perimetri. 3-dən tərəfi var. 4-ü 3-ə vurdum. 12 vur 4. H-ımız 4 aldı. Bu da 48. D variantı.
Dördüncü suala baxaq. Düzgüzarlı paripetin otozanın tərəfləri 7-24'dür. Paripetin hündürlüyü isə 8-2 metrdir. Stimetrdə eyni şeydir. Düzgüzarlı paripetin otozanın tərəfləri paripeti tam çəkmirəm. 3 dəntilini çəkirəm. Lazım olsa yenə tam çəkərik. Otozanın tərəfləri 7-24 hündürlüyü isə 8-dir. Diagonal kəsinin sahasını tapın. Diagonal kəsidirsə, indi bunu tam çəkməliyəm. Bu diagonal kəsi diagonalından keçəndir. Baxın, bunun diagonal kəsinin sahası, yəni baxın, bunu deyir. Deməli, polipetin düzbüzalı polipetdirsə, oturacağı düzbüzalıdır. Bu 24, bu 7 isə, faqat yorumuna görə bunu tapa bilərik. 24-ün kvadratı 3^7-nin kvadratı. 24-ün kvadratı 576. 49-un üstünə gəlirəm. 5, 2, 625. Deməli, diagonalım oldu 25. Hündürlüyü isə deyir ki, 8-dir. Hündürlüyüm də 8-dir. Sonra diagonalını tapdıq. Yəni, bu düzbüzaqlının. Diagonal kəsiyi də düzbüzaqlıdır. Bu düzbüzaqlının uzunluğunu tapdım. Eyni də bizdə hündürlüyü, yəni polipetin hündürlüyü 8-dir. Sahası da olacaq 25 olsun 8, 0, 4, 16, 4, 200. Bu da elir D variantı. Düzbüzalı polipetin 3 üzünün sahələri. 5-ci. 3 üzünün sahələri. Baxın, 3 dənə üzü A, B, C deyirdi bunu. 3 üzünün sahələri. Yəni, A, C-ni verib 2. Deyək ki, A, B-ni verib 7. B-C-də bizdə olacaq 14. Və deyir, həzmin tap. Polipetin həzmin tapmaq 3 dilinin hasili deməkdir. Onda biz ABC-ni buradan tapmalıyıq. Baxırıq ki, burada AC və AB 1, 2, 1 də 7-dir. Bunu 1 vurulsun yazıram. Yəni, eyni dəyişənin burada A-dır. Deməli, A1-dir. C2-dir. Bu bərabərliyədən baxsam, B-də 7-dir. Baxıram, B-C hasilim 14 verir. Deməli, A-B-C 2 7, bu da 1-dir. Həcmi olacaq 14 B variantı. Sonra deyil, üzlərinin sahələri, üzünün sahələri, bundan eynidir. Buna baxaq, üzlərinin sahələri A, B, C götürək yenə. Üzlərinin sahələri 3, B, C 4, deməli qaldı A, B. AB dediyək ki, 3-dür. Burada baxıram, eyni dəyişən C-dir. Vurulsun 1 yazsam. C olar 1, A olar 3, B olar 4. AB hasilim 12 verir. Bu desə AB hasilini 3 verir. Məsələn, şərtində səhvliyi var. 6-cı sual səhvdir. 7-ci sual. 3 ölçüsünün uzunluqlarının cəmi. 3 ölçüsü deyəndə polipetin eyni uzunluğu hündürlüyünü deyir. A, B, C-ni deyir. A üstə gəl, B üstə gəl, C 38 olan düzbüzarlı polipetin diagonalı D götürək 26-dır. Bu polipetin tam səhvinin sahasını tapın. S tam bərabərdir sual. Deməli, A, B, C-nin uzunluqlarını tapmalıyam. Deməli, biz bilirik ki, polipetin diagonalının kvadratı onun 3 ölçüsünün kvadratları cəminə bərabərdir. Yəni, bunu demək üçün burada göstərə bilərəm, nə yazırsa. Deməli, düzbüzalı polipeti, yəni oturacağı düzbüzalıdır. Biz eyni bir uzunluğu AB götürmüşük. Fağır teoriminə görə, burada buna deyək ki, məsələn, CD-də. Buna deyək ki, məsələn, bizdə bu K-dır. K bərabərdir, K kvadrat bərabərdir, A kvadrat bölüş B kvadrat. Deməli, bu bizdə K-dır, məsələn. Bu bizdə də C-dir. İndi mən bu diagonalı taxmaq üçün, D-ni taxmaq, bu düzbüzalı üstbüzaldan istifadə edəcəm. Yəni, D kvadrat bərabərdir, C kvadrat bölüş K kvadrat. C kvadratın da, K kvadratın da yerinə bunu qoyuram. C kvadrat bölüş A kvadrat bölüş B kvadrat.
Deməli, diaqonalın kvadratı üçüncüsünün kvadratları cəmi bərabərdir. İndi tam səhtin sahəsini tapmaq üçün deməli bizə diaqonalı verib 26-nın kvadratı bərabərdir. Mən bunu belə yazaram. A üstə gəl, B üstə gəl, C-nin kvadratı və bu düsturu verməsi üçün çıxaram bir dəfə AB-ni, 2AB-ni, bir dəfə 2AC-ni, bir dəfə də AB, AC, BC-ni, 2BC-ni. Yəni bunun açılışı bizə bunu verəcək. 26-nın kvadratı bərabərdir. A üstə gəl, B üstə gəl, C-ni verib 38. 38-in kvadratı verir mənə 2AB, 2-ni çıxardıram, 2AC, plus BC. Keçirdik bu tərəfə, 2AB, AC, BC bərabərdir. 38-in kvadratı çıxılsın 26-nın kvadratı. Müxtəsər vurma düsturuna görə bir dəfə çıxaq, kvadratı yüksəltməkdənsə bir dəfə də toplayaq. Bu eləyər 12, bu da eləyər bizdə 64. Deməli, 2, A, B, A, C, B, C. Tam səhətin sahə düsturudur bu elə. Bu elə bizdə S tam deməkdir. Deməli, S tam bərabərdir. 12 vur 64. 12-ni 64-də vuraq. 8, 128, 4, 6, 768. B variantı. Mövzalı polipetin diaqonal kəsiyin sahəsi. 8-ci sual. Düzbucaqlı polipetin, yəni oturacağı düzbucaqlıdır. Diaqonal kəsiyin sahəsi. Diaqonal kəsiyi dedi ki, baxın, oturacağından keçən, yəni müstəvidir. Diaqonal kəsiyin sahəsi buradır. Sahəsi bunu verib 16. Oturacağın tərəflərindən biri 4, biri 4-dür. Yan tili 2-dir, polipetin həcmidir. Deməli, polipetin həcmi 3 ölçüsünün hasilidir. 2-si var, 3-cü yoxdur bizdə. Bunun sahəsini, bu düzbucaqlının sahəsini 16 verib. Bura mən bir, məsələn, K yazsam. Deməli, bu bizdə düzbucaqlı olduğuna görə 2 K vuruz bərabərdir, 16-dır. K-nı aldıq 8. Oturacağın düzbucaqlıdır deyə diaqonalın 8 tapdım. Tilinin də birinin, yəni uzunluğu da burada 4-dür. Faqat yorumu tətbiq eləsəm, 64-dən 16 çıxaram, 48 eləyər. 48 də kökün altından 4 kökdə 3 çıxar. Deməli, bunun həcmi V bərabərdir. Bura aldıq 4 kökdə 3. 4 vurulsun 4 kökdə 3, vurulsun 2. Eləyir 16, 32 kökdə 3. Bu da eləyir C variantı. Kubun həcmi düzbucaqlı polipetin həcminə bərabərdir. Deməli, kubun həcmi polipetin həcminə bərabərdir. Polipetin diaqonalının uzunluğu. Bu diaqonalın uzunluğu 2 kök altında 21-dir. 2 telinin uzunluqları isə 8 və 4 olduğunu bilərək kubun tilini tap. Deməli, mən bunun həcmini tapa bərabərləşdirəcəm, kubun tilini tapacağım. Burada 8, 4 isə bunu tapa bilərik. Faqat yorumu düzbucaqlı polipetdir isə oturacağı düzbucaqlıdır. Faqat yorumu tətbiq eləsəm, 64 üstə 16, bu eləyir 80. 80, 16 vur 5, yəni 4 kökdə 5-dir. Bu bizdə oldu 4 kökdə 5. İndi baxın, bu düzbucaqlı düzbucaqdan bu hündürlüyü tapa bilərəm. Yəni, bu 2 kök altında 21-in kvadratından çıxıram 4 kökdə 5-in kvadratı. Bu bizdə H kvadrat deməkdir. Bu bizdə verəcək 4 vurulsun 21 çıxılsın, 16 vurulsun 5, 84 çıxılsın 80, bu eləyir 4. Deməli, H-ı 2 aldıq, bura 2-dir. İndi həzmini tapa bilər. Həzmini tapmaqda 3 telindən hasil edir. 8 vurulsun, 4 vurulsun, 2. Eləyir bu
32-64. Yəni burada da həcmləri bərabər olduğuna görə 64 bərabərdir A-nın kubuna, A da bərabərdir 4-ə. Deməli kubun tili 4-dür. A variantı. Keçək 10-cu suala. Düzgün dörd bucaqlı deyirsə, oturacağı dörd bucaqlı, yəni düzgün kvadratdır. Ümumiyyətlə, düzgün deyirsə, oturacağı düzgün figur olmalıdır. Piramidanın yan tili 5-dir. Oturacağın tərəfi 4-dür. Həcmi tap. Deməli, piramidanın həcmi 3-də 1, S oturacaq, vur H-dır. Oturacağın düzgün dörd bucaqlıdır, yəni kvadratdır. V bərabərdir 3-də 1, yəni 4-ün kvadratı, A kvadratda. Vurulsun H, H-ı tapaq indi. H-ı tapmaq üçün, baxın, piramidanın təpəsindən oturacaq müstəvisində perpendikulyar çəkirəm. Bizdə yan tili 5-dir. Yəni, mən bu hündürlüyü taxmaq üçün bunu bilsəm, farklı termi tətbiq edəcəm. Bu, bizdə dedik ki, düzgün dörd bucaqlı, yəni kvadratdır. Kvadratın tərəfləri 4-dir. Diagonalı olar 4 kökdür 2. Farklı terminə görə. Ya da belə bir qaydamız var. Bərabər yanlı düz bucaqlı, üst bucaqda hipotenuz katetin kökdür 2 mislidir. Bu 4 kökdür 2 aldım. Bunun yarısı isə 2 kökdür 2 verir. Yəni, bura məndə 2 kökdür 2-dir. İndi mən bu haşı taxmaq üçün 5-in kvadratı 25-dən çıxardım, 2 kökdəkin kvadratı 8, bu verər 17. Yəni haş kvadratdır bu, haş bərabərdir, kök altında 17. Yerinə qoyaq, V bərabərdir 3-də 16 kökdə 17. Burada heç nə deyək, xısar getmir. 16 kökdə 17 bölünsün, 3 B variantı. Onuncu suala baxaq. Düzgün tetrahedrin tam səthinin sahəsi. Düzgün tetrahedr bilirik ki, 4 dənə bərabər tərəfli üst bucaqdan ibarətdir. Yəni, bütün üzvləri bərabər tərəfli üst bucaqdır. 4 üzü var. Tam səthin sahəsi deyirsə, yəni S tam bərabərdir 16 kökdür 3. Baxın, tam deyirsə, bərabər tərəfli üst bucağın sahəsi. Kökdür 3 bölünsün 4 A kvadrat. 4 dənə deməli, tetrahedrin 4 üzü olduğuna görə 4-ü vururam. Yəni, tam səthin sahasını tap. Bir üzünün sahasının sayını vururam. Bərabər də 16 kökdür 3. Bunlar gedər, kökdür 3-dər gedər. A kvadrat bərabər də 16. Deməli, tetrahedrin tilinin uzunluğu 4-dür. Və deyir, onun həcmi nə qədər olar? Deməli, həcmini də taxmaq üçün həcm üstündən istifadə edəcəm. Kökdə 2 bölünsün 12 A kubdur. Bu da bərabərdir. Kökdə 2 bölünsün 12. A da bizdə 64-dür. Yəni 4-ün kubu 64 deyilir. Deməli, bu 4-ə gedəcək 3 dəfə. 4-ə gedəcək 16 dəfə. 3-də 16 kökdə 2. 3-də 16 kökdə 2 B variantı. Deyək ki, siz həcm üstünü əzbər bilmirsiniz də, yəni biz bunu necə tapa bilərik. Ümumiyyətlə, figurların həcmini tapmaq üçün, məsələn, bizdə tetrahedrdir, bunun həcmi 3-də 1, S oturacaq, vur H-dır. Və 3-də 1, S oturacaq, vur H-dan bu düstur alınıb. Bunu da necə tapa bilərik? Biz baxın, tetrahedri çəkək. Dörd dənə bərabər tərəfli üç bucaqdır. Bunların hamısı bütün tilləri bir-birinə bərabərdir. Bura adıcı, bura adıya. Baxın, bunun həcmini tapması. Oturacağın sahəsini bilirəm. Yəni, V bərabərdir 3-də 1. Oturacağın bərabər tərəfli üç bucaqdır. Sahəsi kökdə 3 bölünsün 4. A kvadratdır da. Bunun yəni hamısı əzbər bilirsiniz. A kvadrat. Bizə burada haşı tapmaq lazımdır. Bu da 12 kökdə 3 yazıq. A kvadrat və haşı tapaq. Haşı tapmaq üçün hündürlüyünü çəkək.
Baxın, bu bərabər tərəfli üç bucaqda burada göstərim. Bura adısa, oturacağa çəkilmiş hündürlük həm tənbilən, həm median olar. Bu 60 dərəcədir, bura 30 dərəcədir. 30 dərəcə buzan qarşısındakı kat tipdonuzun yarısıdır, A bölünsün 2. 60 dərəcə buzan qarşısındakı kat isə 30-un qarşısındakı kat edin kökdə 3 müslidir. Bura olur kökdə 3, A bölünsün 2. Məndə bu indi hündürlüyün oturacağı, yəni bunun medianların kəsişmə nöqtəsinə düşüb. Mən indi burada böyük bu məsafəni tapsam, bu da bizdə medianın 3-də 2 hissəsi. Biz medianı tapdıq. Mən medianı tapdıq. Kökdə 3 A bölünsün 2. Bunun da 3-də 2 hissəsi kökdə 3 bölünsün 3 A eləyər. Bu bizdə H-dır. Bu tilimdə A-dır. İndi H-ı tapaq. H kvadrat bərabərdir. A kvadrat çıxılsın. Kökdə 3 bölünsün 3 A-nın kvadratı. Baxın, burada bizdə kökdə 3 bölünsün 3 A-dır bu. Bu, eyni zamanda, bunu belə də tapa bilərsiniz. Bu, eyni zamanda xarici çəkilmiş. Baxın, bu, eyni zamanda xarici çəkilmiş çevrənin radiusudur, böyük yer. Deməli, A kvadrat, deməli, H kvadrat bərabərdir, A kvadrat çıxılsın, bu, A kvadrat çıxılsın. Bunun kvadratı 9-3, yəni 3-də 1 A kvadrat eləyər. Bu, deyilir 3-də 2 A kvadrat. Deməli, biz H-ı aldıq, 3-də 2 A kvadrat, H da bərabərdir. Kökdə 2 bölünsün, kökdə 3 A-ya. Və H-ın yerinə qoyaq, kökdə 3 bölünsün, 12 A kvadrat vurulsun, kökdə 2 bölünsün, kökdə 3 A-ya. Bununla bu gedər, kökdə 2 bölünsün, 12 A-nın kubu aldıq. Yəni, bunu ispatını çıxartdıq siz üçün ki, eyni bilməsiniz, özü çıxartı bilərsiniz. Deməli, bu 12-ci sual idi. Yox, 12 deyildi. Burada 12 yazmışam ama. Estan bərabərdə 16 kökdür. Bu 11-dir. Deməli, 16 kökdür. Həcmi nə qədər olur? Hə. Keçək 12-yə düz üst bucaqlı prizmanın oturacaqların tərəfləri. Deməli, 12, düz üst bucaqlı prizmanın, düz, düzgün demir, düz, düz deyirsə, yan tilə oturacağına perpendikulyardır. Prizmanın oturacağının tərəfləri 10, 12, 14-dür. Prizmanın həcmini verib 48, kökdə 6, yan tilə nə qədədir? Yan tilə A götürək də, A nə qədədir? Həcm düzsünə istifadə edək. Düz üst bucaqlı prizma oturacağın tərəflərini verib, həcm düzsünü yazıq. Həcmi bərabərdir. Prizmanın həcmi S oturacaq, vurulsun H-dır. Oturacağın sahasını tapa bilərim heron düzsünə görə. Ya da hündürlüyü çəkərəm, H-ı taparam. Yəni, hündürlüyün sahanı tapmaq olar. Bizdə burada H-ı tapmaq lazımdır. Deməli, bunun vasitəsində biz H-ı tapacaq. 48 kökdə 6 bərabərdir. Sahanı tapaq heran üstünə görə 14, 12, 10-dur bu. Deməli, P bərabərdir. 14 üstə gəl, 12 üstə gəlsin, 10 bölünsün 2. Bu verər 26, 36, 36-ın 2-yə bölsəm 18. S bərabərdir, 18 bulsun. 18-dən bir dəfə 14-ü çıxıram. 4, bir dəfə 12-ni çıxıram 6, bir dəfə 10-u çıxıram 8. 18-in içində 2 vurulsun 9 var. Deməli, bu 9-dan 3 çıxır. 2 vur 4, 8 eləyər. Bu 8-dən 1-i çıxır, kökdə 6 qalar. Yəni, 24 kökdə 6. Sahanı tapdı, yerinə qoyaq indi. 48 kökdə 6 bərabərdir, 24 kökdə 6 vurulsun H-a. Kökdə 6-larım gedər. H də bərabərdir. 48-i də 24-də bölərəm. 2. Deməli, bizdə 12-ni aldıq. Alayıntı. Düzgün 4 bucaqlı
Hizmanın diaqonalı düzgün dirsə oturacağı kvadratdır. Eyni zamanda düzgün dirsə yan tilə oturacağı müstəvisinə perpendikulyar olan prizma çəkirik. Bunun diaqonalı 25-dir. Yan tili 20-dir. Oturacağın sahası. Oturacağı da kvadratdır. Kvadratın da tərəflərin A götürsən, diaqonalım olar kökdəkə. Devam edelim. Düzgün dördbucaqlı prizmanın dedik ki, diaqonalı 25-dir. Bu 20-dir. Düzgün dediyinə oturacağı dedik kvadratdır. Kvadratın tərəfi adısa diaqonalı olar kökdəkə. Faqat yorumuna görə. Və yaxud bərabəyanlı düzbucaqlı üçbucaqda hipotenuz katetin kökdəkə mislidir. Bu düzbucaqlı üçbucaqdan A-nı tapaq. 625-dən çıxıq. 20'nin kvadratı 400 bərabərdir. 2A kvadrat. 225 bərabərdir. 2A kvadrat. Bizdə oturacağın sahası edir. Kvadratın da sahası A kvadrat bərabərdir. 225 bölünsün 2. Bu da eləyər B variantı. 14-cü sualda düzgün 4 bucaqlı piramidanın. Düzgün 4 bucaqlı, yəni oturacağı kvadrat olan piramida verilib. Demə, bütün tilləri birdir. Bu da birdir. Bütün tilləri birə bərabərdir. Düzgün dediyinə görə oturacağı kvadratdır. Kvadratın diaqonalı bu birdirsə, bu da birdirsə, bu kök altında 2 deməkdir. Sonra bunun hündürlüyünü çəkək. Kvadratın diaqonalının yarısı olar kökdə 2 bölünsün 2. Və hündürlüyüm h da bərabər olar. H kvadrat bərabərdir. 1-in kvadratı 1-dir. Kökdə 2 bölünsün 2-nin kvadratını çıxıram. 1 çıxılsın. Bu ilir 4-də 2, 2-də 1. Yəni 1-dən 2-də 1 çıxanda 2-də 1. H da bərabərdir. 1 bölünsün kökdə 2. 1 bölünsün kökdə 2. Bu da B variantıdır. İrasionaldan azad etsəm kökdə 2 bölünsün 2 qalır. B variantı. 15-ci sual. Düzgün paralelepipedin diaqonal kəsiyi kvadratdır. 15. Düzbucaqlı paralelepipedin diaqonal kəsiyi diaqonalından keçən müstəvi deyirlər. Baxın, diaqonal kəsiyi bu diaqonaldan keçən müstəvi. Baxın, bunu deyirlər. Bunu. Bu bizdə deyir kvadratdır. İndi bizdə şəkildə oxşamadı. Fərz edir ki, bula bərabərdir. Yan tili 5-dir. Deməli, bu da bizdə 5-dir. Bu paralelepipedin oturacağın tərəflərindən biri 3 olarsa, onun həcmini tap. Deməli, bunu tapmaq üçün, bu da bir adiyə. Bizdə düzbucaqlı paralelepipeddir. Yəni, oturacağı düzbucaqlıdır. Diaqonalı 5-dir. Tərəfin uzunluğu 1-3-dür. Buranı tapmaq üçün edirik. A kvadrat bərabərdir. 25-dən 9-u çıxıram. 16. A bərabərdir 4-də. Deməli, bu məndə 4-dür. Həcmi də olar. 3 vurulsun, 4 vurulsun, 5. Bu ilə 20-60. A variantı. 16. Qum. Səhdir, yəni tam səhdir, 793, tam 2-də, 1-də. Qumun tam səhdi 6A kvadratdır. 6-dan özü olduğuna görə, hər bir üzdə kvadrat olduğuna görə 6A kvadrat bərabərdir. Üzünü mən kəsirə çevirək. 6, 18, 14, 15, 1580, 6 üstünə 1 yələm, 87. A kvadrat bərabərdir, 1587-ni böləcəm 12-yə. Deməli, bu 4-də geçməyəcək, 3-ə qədər 4 qalar. Bu 3-ə geçsə 5, 2, 27-nin içində 3-də 9, 529. A bərabərdir 529, 23-ün kvadratıdır. 23 bölünsün 2. Yəni, D variantı. Düzbucaqlı paralelepipedin tam səhdinin sahəsi S tam bərabərdir. 352. Onun ölçüləri biri x-dir, biri 2x-dir, biri də 3x-dir. Nisbətdə olarsa həcmini tap. Həcmini tapmaq bilirik ki, 3 ölçüsün hasilidir. X vurulsun, 2x vurulsun, 3x. Bu deyilir 6x-in kubu. Deməli, mən x-i tapmalıyam. Tam səhdin sahət üstündən istifadə edir. Tam səhdi 2AB, AC, BC-dir.
Bərabər 352 verib. ABS-lərin qiymətlərini yerinə qoyaq. Deməli, x-i 2x-a vuranda 2x kvadrat, üstə gəl 3x-i 2x-a vururuq, 6x kvadrat, üstə gəl 3x-i 2x-a vuram, 3x kvadrat bərabərdir, 352. Böyle 9, 11, 22x kvadrat bərabərdir, 352, x kvadrat bərabərdir. 22'ye gider bu bir dəfə. 22'de 132'de 6 dəfə 16. X'de bərabərdir 4. X'i 4 aldı. Şimdi həzmdə bərabərdir 6. 4'ün kubu. 6 vurulsun. 4'ün kubu da 64'dür. 24 2 yadda 36 38 384. 384 D variantı. 18 tili 6 olan kubla eyni böyüklükdə olan 18. Deməli, həzimləri bərabərdir. Düzbüzalı polipetin. Kubla polipetin həzimi bərabərdir. Və tili 6 olan, deməli, kubun tili 6 veribsə, həzim olacaq 6'nın kubu bərabərdir polipetin həziminə. Polipetin iki ölçüsü 6 və 4'dür. Tam səhvinin sahasını tapın. Deməli, iki ölçüsü verilib. 6, 4, hündürlüyüm yoxdur. S tam istir. Deməli, hündürlük tapmasın bundan istifadə eləyirdi. 6'nın kubu bərabərdir polipetin həzmi. 3 ölçüsün hasili. 6 vurulsun, 4 vurulsun, haçdır. Buradan 1'dən 6 gedər. Burada 2'si qalır. 36'ını da 4'ə bölsəm, haçı aldım 9. S tam bərabərdir 2 vurulsun. Burada 9 qoyuruq. Deməli, 2 AB, AC, BC-lərin cəmi. Yəni, 24 üstə gəl 36, üstə gəl 54. Bununla bunu toplasam, 0, 8, 90 ilə. 90'ınla bunu toplasam, S bərabərdir 2 vurulsun, 114. Bu da eləyəcək 228. 18, 228 Y variantı. 19-a keçək. Düzbüzalı polipetin 3 müxtəlif üzünün sahələri uyğun olaraq 6-8. Deməli, 6 üzü var da. İkisi bir-birinə cüt-cüt bərabər olan üzlərdir. 3 üzünün sahələri 6-8-12 olarsa həzmini tapın. Baxın, 3 üzü, yəni üzün biri bu, biri bu, biri də oturacağındakı üz. 6'dan 2 koşa bir-birinə cüt-cüt bərabər olan üzlərdir. 6, 8, 12'dir. Deməli, bu öndən baxan bizə sahə deyir ki, 6'dır. Deyir ki, bu 8'dir. Oturacağım da deyir ki, 12'dir. Baxalım, sahələri düz yazdım. Bura A deyək, bura B deyək, bura C deyək. Deməli, bizdə BC 8'dir. AC 6'dır. AB də 12'dir. Biz burada elə də seçməliyik ki, eyni vurular eyni olsun. Məsələn, bunu yaza bilərim 2 vurulsun 3. Burada S də var, burada da S var. Deməli, S 2-də 2 vurulsun 4 yazaram bunu. Deməli, S məndə 2-dir, B məndə 4-dür, S 2-dir, B 4-dür, A da 3-dür. İndi AB hasilim 12 verir. Baxın, AB hasilim 12 verdi. Biz tillərini tapdıq 19'da və onun həzmidir. Həzmini tapmaq üçün 2 vurulsun, 4 vurulsun, 3, 8, 24. C variantı. 20-ci sualda özbüzağı polipetin şəklində olan çənin tilləri 1, 2 və 2 metrdir. Çənin 5% su ilə doludur. Çənə daha neçə litr su vurmaq olar. 20. Ölçülərin yazın. Deməli, 1, 2, 2 dedim. 1, 2, 2 metrdir. Çənin 5% su ilə doludur. Deməli, həzmin tapaq görək bu nə qədər tutur. 1 vurulsun, 2 vurulsun, 2, 4 metr kub. Amma bilirik ki, bizdə nə qədər su deyir tutur. Deməli, bunu destimetri çevirməliyəm. 1 metrimiz 10 destimetrdir. Kub olacaq 1000 destimetr kub.
Yani 4000 desimetr kub. Yani 4000 litr su tutur. Bir desimetr kubumuz 1 litredir. 4000 litr su tutur. Onun 5% suyla doludur. 4000'in 5%'ını tapaq. Bunu atıq. Bu eləyər 200. 5% dolub. Yəni 200 litr dolub. Daha nə qədər su olmaq olar? 4000'dən çıxaram. 200'ü eləyər 3800. Bu da eləyər abonentdir. Piramidan oturacağı katetleri 3 ve 4 onun düzümüzü alır süpürcaktan. Demek katetleri 3 ve 4 olan burada 5'dir bizde. Düz buzağlı süpürcaktır. Piramidanın oturacağındaki bütün 200'lü buzağları. Piramidanın oturacağındaki bütün 200'lü buzağları 45 derecedir. Yani beraberdir. 200'lü buzağlar beraberdirsə. Bir şekli çekeyim. Baxın 200'lü buzağları göstereyim burada. Bura 45 derecedir. Burada eyni zamanda 45 derecedir. Yani piramidada 200'lü buzağlar beraber olarsa, yani yan yüzleri oturacağı müstəvisiyle eyni buzağı əmələ gətirirsə, onda onun hündürlüğün oturacağı, yani bu, bunun daxili çekilmiş çevrenin mərkəziyle üstüsü düşecek. Eğer yan tiller oturacağı müstəvisiyle eyni buzağı əmələ gətirirsə, onda xarici çekilmiş çevrenin mərkəziyle üstüsü düşecek. Bu daxili çekilmiş çevrenin mərkəziyle üstüsü düşdüyünə görə, biz bilirik ki, düz bucağlı 3 bucağda 3, 4, 5 isə bunun daxili çəkilmiş çevrənin radiusu tapaq. R bərabərdir. Katetləri toplayıb, hipotenuzu çıxıb 2-yə bölürdük. 7-dən 5-ə çıxanda 2 bölünsən 2, 1-dir. Deməli, radiusun 1-dir burada. Deməli, bu məndə 1-dir. Bu 45 dərəcəli bucağdır. Bu olur bizdə bərabər yanlı düz bucağlı çıxacaq. Yəni burada olur 45. Bu da buna bərabərdir. Bu da deməli 1-dir. Yəni hündürlüyü 1-dir. O da eləyir A variantı. Hündürlüyü 1 olan düz polibetinin oturacağı rondur. Hündürlüyü 1 olan düz polibetin düz polibetdirsə yan teli oturacaq müstəvisinə perpendikulardır və oturacağı romdur. Romun tərəfləri bərabərdir. Bir diagonallar oturacaq müstəvisi ilə 30 və 45 dərəcəli buzağını əmələ gətirir. Məsələn, bu diagonal bunun oturacaq müstəvisi ilə deyək ki, 30 dərəcəli buzağını əmələ gətirir. Və romun tərəfləri bərabərdir. Bunu A yazıq. Hündürlüyü 1, hündürlüyü H'dir. Hə, əmələ gətirir. Polibetin həcmini tapın. Polibetin həcmi, baxın, həcmi ABS yazmayacağım burada. Çünki bizdə oturacağı romdur. Həcm dəstəyinə görə S oturacaq vurulsun H'dir. Romun da sahasını, indi saha dəstəyini bilirik. İndi baxaq belə biz burada hansı saha dəstəyindən istifadə edəcəyik. H'ın da yerinə balaca H yazmalıyıq. Çünkü bizde balaza aş verir. Ve polipetin deyir həzmin tapın. Baxın bu 30 dərəcə buzağın karşısındaki katet haşdır. 45 dərəcəyə görə çekeceğim indi. Qarışmasın. Birinci biz oturacağım burada rombun diagonalını tapaq. 30 dərəcə buzağın karşısındaki katet haşdırsa bu 60'dır. Baxın 90, 30, 60. 60 dərəcə onun köktü 3 mislidir. Köktü 3 haş aldım. Deməli, diagonalın biri kökdür, 3 haşdır. İndi ikinci diagonalın 45 dərəcə buzağı əmələ gətirir. Baxın, bu 45 dərəcədir. Bu 45-dir, bu 90-dır, bu da 45-dir. Bu olur bərabər yanlı düz buzağı, üç buzağı. Əgər bura haşdırsa, bu da bizdə deməli haşdır. Deməli, D2 də olur haş. Saha dəstürün, rombun saha dəstürü 2D1, D1, D2, burası H.
2 dB kökte 3 haş vurulsun haş vurulsun haş verir 2 kökte 3 haşın kubu. 2 kökte 3 haş kub B variantı. Düzgün üst uzağlı piramid amfiken kirlileri. Bax, düzgün deyilsə, oturacağı bərabər təxri üst bucağıdır. Piramidanın bütün tilləri 2-dir. Bütün tilləri 2-dirsə, oturacağı da düzgün deyil. Deməli, bu bilgiyle tetraedildir. Və deyir, həzmin tax. Tetraedində həzmi bayaq ispatını da göstərdi. Kökdə 2 bölünsün, A kub bölünsün, 12 idi. Kökdə 2 bölünsün, 12. A'nın kubu, yəni tərəfi 8. 2'nin kubu 8 eləyir. Bunu 4'e aparsam 2 kökdə 2 bölünsün 3 alalım. Bu da eləyər B variantı. Üst bucaqlı piramidanın oturacağın tərəfləri 3, 3 və 4'dür və yan tilləri 3 kökdə 20 olursa piramidanın həzmini tapan. Üst bucaqlı piramidanın oturacağın tərəfləri 3, 3, 4'dür. Deməli, bərabər yanlı üst bucaqdır. Yan tilləri isə 3 kök altında 20 olarsa, yan tilləri yəni bərabərdir. Bərabər yan üst bucaqları olur, yan üzləri də piramidanın həcmi. Həcmi düsturunu yazaq. 3-də 1 S oturacaq, vurulsun H. Deməli, indi biz burada oturacağın sahası məlumdur, tapa bilərik. Bərabər yanlı üst bucaqdır. 3, 3. Bərabər yanlı üst bucağını oturacağa çəkmiş hündürük. Həm tənbələn, həm mediandır. Bura 4-dürsə, bura 2, 2 düşür. Bu hündürüyü tapsam. Düzdür, bunu heran üstündən da tapa bilərsiniz. Hündürüyü tapaq. 9 çıxılsın, 4 kök altında 5 eylər. Deməli, B bərabərdir 3-də 1. Sahəsi olacaq 2-də 1. Oturacağı 4. Vurulsun hündürüyüm də kökdə 5. Vurulsun piramidan öz hündürüyü haş. Bununla bunu yaparaq. 3, 2 kök altında 5 haş aldıq. İndi haşı da bax. Piramidanın hündürlüyünü çəkək. Deməli, bizdə bunun yan tilini verib. 3 kök altında 20. Deməli, dedik ki, paralel piramidanın yan tilləri eynidir. Baxın, yan tilləri bərabər olarsa piramidanın hündürlüyünün oturacağı onun xarici çəkilmiş çevrənin mərkəzi ilə üst-üstə düşər. Yəni, bu xarici çəkilmiş çevrənin radiusudur. Baxın, bu buna bərabərdir. Deməli, böyük ir bərabərdir. A vurulsun, B vurulsun, C bölünsün, 4 üstünün radiusu tapacaq. Bizim tərəflərimiz məlumdur. 3 vurulsun, 3 vurulsun, 4-dür. 4 vurulsun, eşitdəki 6, 2-də 1, 4 vurulsun. Baxın, 4 vurulsun, kök altında 5 aldıq hündürü. 4 vurulsun, kök altında 5. Bu 4-də aparaq, ondan bunu da aparaq, 2 qalsın. Bu deyilir, 9 bölünsün, 2 kök altında 5. Deməli, böyük yeri aldıq, 9 bölünsün, 2 kök altında 5. Deməli, bu böyük yerimizi tapdıq. Bu tilimiz 3 kök altında 20-dir. Hündürlüyü tapa bilərik. H kvadrat bərabərdir. 3 kök altında 20-nin kvadratından çıxıram. 9 bölünsün 2 kök altında 5-in kvadratın. 9 vur 20, 180-dən çıxıram. Bu 81, 4 vur 5, 20 eləyir. 20, 3600-dən çıxıram 81-i, 9, 9-dan 8, 1, 35 və 20. Deməli, haşı aldıq kök altında, 35, 19 və 20. Yerinə qoyaq burada. V bərabərdir, 2 kök altında 5, bölünsün 3. Bu ilə 2 kök altında 5 deməkdir. Baxın, 20-dən 2 kök altında 5 çıxar, kök altında 35, 19. Bununla bu ixtisar gedər. Və bunu kökün altına salsan 9, 35, 19. Və bunu
9'a göre bölünür mü? 10, 18, 9'a bölünecek. 35'in içinde 9'dan 3 defedir. 27, 81, 9'a 9 defa. 395. O bende. Dilleri üç çift perpendikular olan üç bucaqlı piramidanın həcmi. Üç çift perpendikular piramidanın həcmi 20'dir. Dillerinden ikisi 4 ve 5 olsa üçüncü dilin uzunluğunu tapın. Deməli həcmi verib 25. Dilleri üç çift perpendikular deyirsə, baxın. Bir de arxadadır da. Bax, bu bundan düz bucaq əmələ gətirir. Bu bundan düz, bir de arxadakı düz bucaq əmələ gətirir. Ve bunun həcmini verir. Biz bu metr tilleri cüt-cüt perpendikular verirse bunun en güzel yolu bu elə bir şey piramidanı fırlatsam baxın oturacağı düz bucağı üst bucağı alırım. Hündürüyüm de yan yani yan tili de oturacağı müstəsində perpendikular olan düz belə deyildi, yan tili oturacağım üstelik perpendikular olan piramid alacağım. İndi mən şəkli həmin formada çəkəcəm. Yəni bu formada yox. Çünki bu formada həzmini tapmaq çətin olur. Amma çevirəndə daha rahatdır. Baxın. Bu olacaq bizdə düz bucaq. Yəni bu da bizdə düzdür, bu da bizdə. Tilləri cüt-cüt perpendikulardır. Və bunun həzmini verib 20. Dillerden ikisi, biri 4, biri 5'dir. Deyir ki, hündürlüyüm yoxdur. Haşı deyir, tap. Haşı deyir, tap. Bu piramidan həzmi, baxın, oturacağın sahəsi vur haşdır. Üçde bir. Oturacağın, baxın, düz bucağlı üç bucağlı. 2'de bir. 4 vurulsun, 5. Vurulsun, haş. Bunu da verib bizde 20. Burada 20'lerim gedir. Haş beraber 2 vur 3, 6. Haşı 6 oldu. Ümumiyyətlə, tilləri cüt-cüt perpendikular deyəndə figuru elə bir çevirin. Oturacağı düz bucaqlı üç bucaq kimi götürüb həll edin. Haş beraber 6, Y variantı. Apofilmi oturacaq müstəvisi ilə 60 dərəcə bucağı əmələ gətirən düzgün 4 bucaqlı piramidanın daxili çəkmiş kürənin radiusu 5 olası piramidan həcmini tapan. Apofem yan üzü çekilmiş hündürük deməkdir. Düzgün 4 bucaqlı piramidanı. Düzgün 4 bucaqlı deyirsə oturacağın kvadratı. Deməli, bunun apofemi yan üzü çekilmiş hündürüyü oturacaq müstəvisi ilə 60 dərəcə bucaq əmələ gətirir. Bunu hündürlüyünü deyə çəkək. Daxili çəkilmiş kürə. Baxın bu kürə bunun daxilini. Daxilini çəkiləndə belə bir ki figurun piramida formasında figurdan içinə kürə qoyulub. Bu kürə bunu yan üzlərinə toxunacaq. Əslində bura düşməli idi. Şekli tezden çekim. Yan üzü 60 derece bucaq əmələ getirir. Küre elə bir ki, baxın burada yan üzlərinə toxunacaq. Kürənin radiusu, bu kürənin radiusu, bax yan üzü perpendikulardır. Baxın buranı verib 5. Və piramidanın həcmini tapın. Həcm üstünü yazaq. 3-də 1. S oturacaq. Vur H. Oturacağım düzgün dediyinə görə, düzgün 4 bucaq dediyinə görə oturacağım kvadratdır. 3-də 1. A kvadrat, yəni kvadratın sahəsi vurulsun H-dır. İndi biz bunun radiusunu verib 5 və həcmini tapaq. Bax, bunu ikinci apofemin çəksəm və bunu birləşdirsəm, deməli, yan üzə çəkilmiş apofemlər bərabərdir. Bu 60-dır, bu da 60 dərəcə bucaq əmələ gətirir. 60, 60, 60 olur, bərabər tərəfli 3 bucaq. Şəkilə görə,
bərabər tərəfli üç büzağın daxilinə çevirə çəkilib. Onun radiusu, baxın, radiusu burada göstərmişik 5. İndi radiusu burada da göstərə bilərəm də 5. Biz də bilirik ki, yalnız bərabər tərəfli üç büzağda daxili çəkmə çevirən mərkəzi onun həm tənbələn, həm median, həm də hündürlüklərin kəsişmə nöqtəsi ilə üst-üstə düşür. Üçünün də kəsişmə nöqtəsidir bu. Deməli, bu bizdə medianların kəsimə nöqtəsi olduğuna təpədən başlayıq 2 bölünsü 1 nisbətindədir. Bura 500-dür, bura 10-dur. Deməli, məndə bu məsafə 10-dur. Bu 500-dür, hündürlüyüm oldu 15. Bizdə yəni piramidanın hündürlüyü aldıq 15. Bunun yerinə 15 qoyacaq. Yəni, bizdə tərəfi, yəni kvadratın tərəfini taxmalıyam. Deməli, mən bunun hündürlüyünü bilirəm. Bu apofemidir. Tapmaq olar. Yəni, bunu tapsam əgər, bunu tapsam, 2-yə vuracam, kvadratın tərəfini tapacam. Yəni, bunu tapandan sonra. Bu 15-dir. 60 dərəcəli uzağın qarşısındakı tərəf 15-dir. 30 dərəcəli uzağın qarşısındakı tərəf onun 15-i kök 4-ə bölərəm. Yəni, belə bir qaydamız var. Bunu bilirsiniz. 60 dərəcə buradan qarşısındakı kadet 30-un kök 4-ü müsir. Tərsidir. 60-ın qabanında 15 verib, 30-un qabanı tapmaq üçün kök 4-ə bölərəm. Deməli, məndə yəni 15 bölünsün kök 4 aldıq da buranı. Məndə burada. İndi kvadratın tərəfi olacaq. Baxın, elə bu üç büzağın tərəfini eyni. 30 bölünsün kök 3. İndi həcm üstlüyünə görə bərabərdir 3-də 1. Bunun kvadratı 900 bölünsün 3. Vurulsun, haçlı tapdıq 15. Deməli, burada belə deyək də, bununla bu gedər 5 qalar, bununla bu gedər 300 qalar, 300-ü də 5-ə vursa 1500 eləyər. A variantı. Düzgün 4 bucaqlı kəsik piramidan. Düzgün deyirsə, oturacaqı kvadratdır. Kəsik piramidanın tərəfin biri 4-dür. Biri də 1-dir. Alt oturacağındakı, tilindəki iki yüzlü bıcaq. Onda biz bunun apofemini çəkək. Bu da bizdə bərabər yanlı üç bıcaqdır, baxın. Bunu 45 dərəcə edir. Piramidanın həcmini tap. Həcm düsturunu yazaq. 3-də 1 haş. S1 plus S2 plus kök altında S1 S2. Deməli, V bərabərdir 3-də 1 haş. Oturacaqların kvadratı hər birinin tərəfi 1-dir. Bunlar 1. 4-ün, bunun tərəfi 4-cə kvadratı 16 üstə gəncən. 16 vurulsun 1. Bu deyilər 3-də 1 haş. Burada 4, 20, 21. 7 haş. Mən haşı tapmaq üçün bu trapesiyanı buradan çıxardaq. Deməli, bərabər yanlı trapesiyadır. Bu 45 dərəcədir. Bunu hündürlüyünü çəkək. Baxın, bu bizdə kvadratın tərəfi 1-dirsə, bu da elə kvadratın tərəfinə bərabərdir. Bu da eyni zamanda aşağıdakı kvadratın tərəfinə eynidir. Bu 1-dir. Burada 1-dir. Bura bizdə 4-dir. 4-dən 1-i çıxıram 3 eyli. Bunlar bərabər olduğuna görə 3-ü bölsəm 2, 1,5 buradır. 1,5 bura olur. Çünki bu 90 dərəcə 45-45-dir. Yəni, bərabər yanlı düz bıcaqlı üç bıcaqdır. Deməli, hündürlüyü aldı 1,5. Deyilir 10,5. B variantı. 28-ci sualda deyir ki, piramidanın bütün üzləri düzgün üç bıcaqlıdır. Piramidanın bütün üzləri düzgün üç bıcaqdırsa, deməli, bu tetraedirdir. Üzlərindən birinin xaricdən çəkilmiş çevrənin radiusu kökdə 6 olarsa, piramidanın həcmini tap. Yəni, bütün üzləri düzgün üç bıcaqsa, demək ki, dedik ki, piramidanın bütün üzləri düzgün üç bıcaqsa, bu tetraedidir. Tetraedin də həcmi kökdə 2 bölünsün, 12 A-nın kubudur. Deməli, mən bu piramidanın tilini tapsam, həcmini tapacam. Baxın, bir üzünün üzlərdən birinin xaricinə, məsələn, deyir ki, bu üzün xaricinə çevrə çəkilib. Belə deyir də, çevrə çəkilib. Bu çevrənin radiusu kökdə 6-dır. Bu, bərabər tərəfli üç bıcaqdır. Bunu kənarda çəkək. Bunun xaricinə çəkilmiş çevrənin radiusu
kökdə altıda. Biz bilirik ki, bərabər tərəfli üç bucaqda, yalnız bərabər tərəfli üç bucaqda xarici çəkilmiş çevrənin mərkəzi həm hündürlük, həm median, həm də təmbüllənlə üst-üstü düşür. Deməli, bu median olduğuna görə, bu xarici çəkilmiş çevrənin radiusu, baxın, median olduğuna görə, təpədən başa iki bölünsün, bir nisbətində daha. Bu median olduğuna görə, bu bizdə böyük yerdir. Bu kökdə 6-dır. Burada onun yarısıdır. Kökdə 6 bölünsün 2-dir. Deməli, mən üst bucağın hündürlüyünü tapdım. Kökdə 6 üstə gəlsin. Kökdə 6 bölünsün 2. Yəni 2-də 3 kökdə 6 aldım. Bunu 2-də 3 kökdə 6 aldım. İndi mən də bu tili tapmalıyam. Tili tapmalıyam. Bu 60 dərəcədir. Burada 30 dərəcədir. 30-un qabağındakı 60-ın qabağındakı kateti tapmışam. 30-un qabağında tapmaq üçün onu kökdə 3-ə bölməliyəm. Yəni, bunu kökdə 3-ə böləcəm. Kökdə 6 bölünsün 2, bölünsün kökdə 3, yəni vurulsun 1 bölünsün kökdə 3. Bu da eləyər. Onunla bunu ixtisar edəsəm, 3 kökdə 2 bölünsün 2 alaram. Deməli, bu məndə aldım 3 kökdə 2 bölü 2. Tərəfim olacaq. Bunun 2 misli. Yəni, 6, bura bərabər yazmayaq. Deməli, A bərabərdir. 6 kökdə 2 bölünsün 2, yəni 3 kökdə 2. Tərəfə aldığım 3 kökdə 2-nin yerinə qoyaq. Və bərabərdir, kök altında 2 bölünsün 12 vurulsun. 3 kökdə 2-nin kubu. 27 vurulsun 2 kökdə 2. Bununla bunu vursam 2 elər, 2-nin 2 vursam 4 elər. 4 ilə bunu ixtisar edəm 3 alar. 27-ni də 3-ə bölsəm 9. 28-də 9 Y variantı. 29-da məsələ düz prizmanın yan tili. Düz prizmanın yan tili 4 kökdə 3. Oturacağın tərəfləri 2, 2, 2 və 4 olan trapesiyadır. Düz prizma deyirsə, yan tili oturacaq müstəvisində perpendikulyardır. Baxın. Və oturacağı trapesiyadır. Tərəfləri 2, 2, 4-dür. Deməli, yan tili 4 kökdə 3. Prizmanın diagonal kəsiyinin sahəsini tapın. Deməli, bu prizmanın diagonal kəsiyinin sahəsi. Bunun diagonalını çəkək. Diagonal kəsiyin sahəsi. Deməli, bu 2, 2, bu da 2-dir. Bu diagonal kəsiyi budur da, baxın. Diagonal çəkdim. Diagonal kəsiyi diagonalından keçən müstəvidir. Baxın, belə bir düz bucağın sahəsini tapasın. Düz bucağın nəyə görə? Çünki düz prizma dedi, yan tili oturacaq müstəvisində perpendikulyar. Deməli, mən bunu tapsam, yəni trapesiyanın diagonalını tapsam, 4 kökdə 3-ə vuracam, düz bucağın sahəsini tapacam. Bunu D deyək. Deməli, S bərabərdir, 4 kökdə 3 vurulsun D. Trapesiyanın diagonalı burada aşağıda tapıb yazar, çəkək. Baxın, bunu indirsəm, bu bizdə 2-dir. 4-dən 2 çıxsam 2 eləyər və onun bərabər yanlı olduğuna görə burada 1, burada 1 düşər. Bu hündürlüyü tapsam, hündürlüyüm olacaq h bərabərdir. Bunun kvadratından bunun kvadratını çıxıram. 4-dən 1-i çıxıram, 3. H bərabərdir, kök altında 3. Bura 3-dür, kök altında 3-dür. Bura bizdə 3-dür, baxın. Onda diagonalın kvadratı bərabərdir. Bunun kvadratı 3. Üstə gəl, buradakı 3-ün kvadratı 9, yəni 12. D bərabərdir, 2 kökdə 13. Deməli, S bərabərdir, 4 kökdə 3 vurulsun, 2 kökdə 3. Biri 8 vurulsun, 3, 24. 29-da 24 D variantı aldıq. 30. Piramidan oturacaq hipotenuzu 2 kökdə 3 və 2 bucağı 15 dərəcə olan düz bucağlı üst bucaqdır. Yan tillə oturacaq müstəvisə 60 dərəcə bucaq əmələ gətirir. Yan tillər oturacaq müstəvisə 60 dərəcə bucaq əmələ gətirir. Piramidanın həcmini tapın. Yan tillər oturacaq müstəvisi ilə eyni bucaq əmələ gətirirsə, deməli, yan tillər bərabərdir. Oturacaq düz bucaqlı üst bucaqdır.
Buranı verib 2 köpdük. Və bıçağın biri deyir 15-dir, biri de deyir 75-dir. Sonra deyir yan tillərə oturacağın müstəvisi 60 dərəcəli bıçaq əmələ gətirir. Deməli yan tillər bərabərdir. Əgər yan tillər oturacağı müstəvisiyle eyni bıçağı əmələ gətirirsə, piramidanın hündürlüyün oturacağı bu düz bıçağlı üst bıçağın xarici çəkilmiş çevirənin mərkəzi ilə üst-üstə düşür. Biz de bilirik ki, düz bıçağlı üst bıçağın xarici çəkilmiş çevirənin mərkəzi hipdonuzun ortasına düşür. Hipdonuzun ortasına, hündürlüyü hipdonuzun ortasına düşəcək. Çünki yan tillər oturacağı müstəvisiyle eyni bıçağı əmələ gətirir. Hipdonuzun orta nöqtəsi deyilənə görə bunu da medianı çəksən, düz bıçaq təpəsinə çəkmiş median hipdonuzun yarısıdır. Bura 2 kökdöyüz olduğuna görə, bura kökdöyüz, kökdöyüz, bu da kökdöyüz olar. Bunlar bərabərdir. Bu 60 dərəcə bıçaq əmələ gətirir. Bura 30-dur, bura 90-60, bu 30-dur. 30-un qabağında varsa 60-ın qabağını tapmasın, bunu kökdöyüzə vururam. Bunu da kökdöyüzə vursam, kökdöyüzə vursam 3 çıxar. Deməli bunun hündürlüyün aldığı 3. İndi bizə deyir ki, piramidanın həcmini tapın. Piramidanın da həcmi 3/1 S oturacaq vur H-dır. H-ı 3 aldıq. Olsun S oturacaq. 3-dür gedir, qalır S oturacaq. S oturacaq, yəni oturacağın düz bıçaqlı üst bıçaqdır. Onun sahasını tapacaq. Baxın, bura 15 dərəcədir, burada 75 dərəcədir, məsələn, şərtində verib. Və bunun medianını çəkək. Medianlarımız deyir ki, bərabərdir. Bunlar kökdöyüz aldıq. Burada bizdə kökdöyüz. İndi hündürlüyünü çəksəm, hündürlüyünü tapsam, bu oturacağın sahasını taparam. Biz bilirik ki, düz bıçaqlı üst bıçaqda hündürlük və median arasındakı bıçaq iki bıçağın fərqidir. Yəni, bura 60-dır. Ya da ki, belə deyək, bu 15-dir. Baxın, bunlar bərabərdir. Bu bərabər yanlı üst bıçaqdır, bu da 15-dir. Bura 30-dur. 90-30, bu da 60 olacaq. Yəni, o qaydan bilmirsiniz, bunu həll edə bilərsiniz. İndi bizə lazımdır bu hündürlüyü tapaq. Bizə düz bıçağın qarşısındakı tərəfi verib. Yəni, hipdonuzun kökdöyüzdür. 30 dərəcə bıçağın qarşısındakı katet hipdonuzun yarısıdır. Bu da olar kökdöyüz bölünsün 2. Mən hündürlüyü tapdım. Oturacağımsa, yəni oturacağım olacaq. Baxın, bu düz bıçaqlı üst bıçaqda oturacağım bu olur. 2 kökdür 3 vurulsun. Hündürlüyüm kökdür 3 bölünsün 2. Bununla bu gedər. Kökdöyüzü kökdöyüzü vursam 3 bölünsün 2. Yəni 1,5 verər. Elə bizdə S oturacaq lazım idi tapmaq. Bu da 1,5. C variantı. Bu qədər. Qulaq sizə görə təşəkkür edirəm. Sağ olun.